Həyatımıza gelen bütün insanlar bizde olan bir ihtiyaca göre bize çekilir. Yani aslında o insanları hayatımıza biz çağırırıq, biz çekirik. Neye göre çekilir? Diyelim ki sen həddindən artıq fədakar bir insansan. Öz alanını bilməyən, öz sərhəddini bilməyən, yox deməyi bilməyən bir insansan. Bu zaman sən həyatına nə cür bir insan gələcək? Sənin həyatına müdaxilə edən, sənin alanına müdaxilə edən, sənin işinə qarışan, səni əzən, səni belə nə bilim küçük düşürən, səni hiçbir şekilde görməyən, səni yox sayan, yəni narsist bir insanla qarşılaşacaqsan. Əslində o narsist bir insan sənin həyatında niyə var? Sənə özünü xatırlatmaq üçün var. O şekilde sənə qarşı haqsızlıqlar edəcək ki, o qədər səni əzəcək ki, sən sonunda orada bir ona dur deməyi öyrənəcəksən. Əslində o insanın sənin həyatında olma amacı, məqsədi də odur. Sənə ona dur deməyi öyrətmək. Ve buna göre de bakın dostlar, hayatınızda bir insan aşırı derecede hayatınıza müdahale edirse, aşırı derecede sizin işlerinize karışırsa, aşırı derecede bir kıskançlığı varsa, aslında sizin şuur altınızdaki bir travmanızı size göstermek için var. Siz karşı taraftaki o insanla savaşmak yerine dönüp bir içeriye baxsaz, özünüze baxsaz, aslında seyrettiğinizin sizden yansıyan bir güzgü olduğunu anlayacaksınız. Hayat bir güzgü, sende olmayan hiçbir şeyi senin karşı tarafta seyretmen, görmen mümkün değil, imkansız. Böyle bir şansın yoktur yani. İçeride olmayan bir şeyi karşı tarafta seyretme şansın yoktur. Onları sen niye seyredirsen? Çünkü sende içeride var. İçerini görebilmediğin için de bak bu aslında ilahi sistemin bizim için sunduğu bir lütuftu diyelim. Çünkü neden? Göz özünü görmediği için, sen şuur altını görmediğin için, senin şuur altında olan bütün inançların, bütün travmaların A'dan Z'ye, bunların hamısı senin hayatındadır ve gözünün önündedir. Görebilmen için karşıya yerleştirilip, çünkü bizim gözümüz özümüzü görmür. Biz ancak karşı tarafı görürük. Ve sen karşı tarafa baktığında orada seyrettiklerinin sana olan mesajını gördüğünde, senin içerisinde aslında senin hansı tarafını sana göstermek istediği için sen hayatına geldiğini anladığında bitecek. Çünkü yaşadığın her şey senin ihtiyacını karşılayır. Her ne yaşırsansa yaşa, bunlar senin ihtiyacındır. O narsist insan senin hayatında varsa senin içeride değersizlik kodların var, yetersizlik kodların var, sevilmeme korkun var. Bunların hamısı sende var da var. Bunların hamısını görmek için narsist insanı hayatına çekersen ki o senin boğazına kimi yıksın, seni yorsun, sen artık ona bir yeter deyip bir özünü görmeyi başarasan. Çünkü sen özünü görmediğinde, varlığından haberin olmadığında uzaklaşırsan. Kimden uzaklaşırsan? Sənə şah damarından daha yaxın olandan uzaqlaşırsan. Və bu səbəblə də deyir ki, məni kimi məndən çox sevərsən, onu səndən alaram. Nədən alır? Çünki sən nə qədər qarşı tərəfdə birinə bağlı olursansa, nə qədər qarşı tərəfdə birinə bağımlı olursansa, özündən, həqiqi varlığından və sənə şah damarından daha yaxın olandan uzaqlaşırsan. Onun için her zaman hayatınızın merkezine özünüzü koyun. Çünkü sizden değerli bu hayatta hiç kimse yoktu. Sonrakiler sonra gelir. Senin hayat yoldaşın olsun, senin sevdiğin olsun, evladın olsun, atan olsun, anan olsun. Hayatının merkezine özünü koymadığın müddətcə, özünə değer vermediğin müddətcə, qarşına gelen her insan sende olan değersizliği sana hissettirecek. Çünkü orası bir güzgü. Gördüğün, seyrettiğin, baktığın her şey seni sana gösteren bir güzgü. Ve sen özünü sevmedin, özünü değer vermediğin müddetçe de karşındaki insanı da sevme, ona değer verme şansın yoktu. Çünkü sen bu duyguları bilmirsən. Çünkü sen bu duyguları bilmediğin için bunu bir başkasına verme şansın da yoktu. Ona göre ne edeceksen? Hayatının merkezine özünü koyacaksan, özünü seveceksen, özüne değer vereceksen ki etrafında da seni seven, sana değer veren insanlar çekilecek. Yoksa əks halda seni değersiz hissettiren, sana yetersiz hissettiren insanları hayatına çekeceksen bu da senin için hiç de hoş olmayacak.